gül destesidir, gül. Böylərlə sözləşməkdənsə, məncə gedib onlara qoşulub oynamağın məsləhətdir. İş vaxtı öz fəaliyyətlə məşğul olmağa icazə verilmir. Yavaşdan işte, icazamız var. Kimdən? Fabrikin direktoru. İndi öyrən hələ. Get, get, get öyrən qadası. Amma yadından çıxartma ki, sən burada hələ katibəsən. Siz ayır deliyənə can? Kızlar iş olmasa biraz öz işleriyle de meşgul olsunlar. Hele ki brigadirik. Kurtarın kızlar, besti. Bir başlığa. Size de bir hay lazımdı, cəld olun. Ay kızlar, ay kızlar bir diyanın görüm. Hara gelirsiniz bir diyanın görüm. Aves, buraya gel görüm. Hay, at ondan senin. Sen ölürsen bu kız bize göz verip ışık verir birden. Hiç bilirsen sen ne inirsen. Onlar sergide oynamalıdırlar sergide. Ne olar, bu sergide özünüz oynayar.